44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalanlar sırasında kapitan Ruslan Qəhrəmanov da var. Murovdan Füzuliyə dək döyüş yolu keçən zabit atasının 1-ci Qarabağ savaşında qazi olduğu torpaqda şəhidlik zirvəsini fəth edib. Qəlbləri vətən, torpaq eşqi ilə döyünən Qəhrəmanovlar ailəsini daha yaxından tanıyaq. Ruslan Qəhrəmanov əvvəlcə Cəmşid Naxçıvanski adına hərbi liseyi, daha sonra isə Heydər Əliyev adına Ali Hərbi Məktəbi bitirib. İlk zabit rütbəsini aldıqdan sonra cəbhə bölgəsinə yollanıb. Qəlbi daim torpaq eşqi ilə döyünən qəhrəmanın həyat yoldaşı deyir ki, Ruslanın yalnız bir amal olub, torpaqları işğaldan azad etmək. Çox vətənpərvər idi Ruslan. Vətənini əvvəl deyirdi, əvvəl mənim üçün vətənim, sonra ailəm. Çünki vətən olmasa, ailə də olmaz. O həmişə vətənini uca tuturdu, onun üçün müqəddəs idi bu torpaqlar. Həmişə çox arzuluyurdu ki, Qarabağ azad olunsun. Çox döyüşü çox həvəslə gözləyirdi. İkinci Qarabağ müharibəsində xüsusi təyinatlı bölüyün zabiti kimi döyüşlərə qatılan igidimiz Murovdan Füzuliyə dək bir çox uğurlu əməliyyatlarda iştirak edib. Atasının qazi olduğu Füzuli uğrunda gedən döyüşlər isə Ruslan üçün sonuncu olur. Şəhid zabitin atası Mehman Qəhrəmanovla sonuncu görüşü zamanı dediyi sözlər isə qəlblərdə bir ömür boyu yaşayacaq. Ayın 4-cü günü Ruslanın yanına gedəndə dedim ki, oğul gün ortaydı, gəl bir qismat çörək ye. Hərəmiz əlimizə bir qismat çörək aldıq ki, gün ortadır, yiyək. Dedi ata, o çörək sənin boğazına nə tərk etir? Dedim, onu deməkdə gün ortadır, çörək yiyirik. Dedi mən onu, dedim sən də ye, dedi ki mən onu yeyəmərəm, mənim orada döyüş yoldaşlarım döyüş dolu ola, mən burada dedi çörək yeyə bilmərəm, mən tez getməliyəm və mən onu tez zamanda da həqiqətən də yola saldım, çıxdı getdi. Şəhid anası da məğrurdu, şəhid olan oğlu və qazi həyat yoldaşının qanının yerdə qalmadığı üçün. Yerdən qalxan evlatlarımız üçün çox sevinirəm, gurur duyuram ki oğlum bu müharibədə döyüşdü, fəxirdən, qəhrəmancasına şəhid olub. Belə evlat böyütdüyümə görə fəxir edirəm. Şəhid zabitimizdən geriyə bir oğlu və iki qız övladıdır. Ruslan Qəhrəmanovun böyük qızı Aygünün şəhid övladlarına verdiyi təsəlli isə qürurlandırmaya bilməz. Mən bütün şəhid balalarına deyirəm ki, sizin atanız da mənim atam kimi vətən uğrunda şəhid olub. Sizin atalarınız həmişə yanınızdadır, qorxmayın, onlar yanınıza gəlib gedirlər. Siz görməsəniz də, amma onlar sizi görürlər, onlar yuxarıda, biz Allahın yanındadırlar. Şəhid kapitanının böyüyüb boya başa çatdığı Şəmkirin Keçili kəndində şəhidlərin xatirəsini əbədləşdirmək üçün yeni bulaq kompleksi və xüsusi gürşə yaradılıb. Yerli sakinlərin təşəbbüsü ilə görülən bu işlər, torpaq uğrunda canlarından keçənlərin ruhu qarşısında hörmət əlamətidir. Nərgiz Cəmal, Natiq Hüseyn, Elçin Rəhimoğlu, Şəmkir.